İndi də Qubadlının icrası gəlib deyir ki, biz bura Qubadlı qaçqınlarını bir də ki, qazilərini yerləşdirmək istəyirik. Kanalımıza müraciət edən Sumqayıt şəhərində 85 saylı yataqxanada yaşayan məcburi köçkün Babək Əhmədov deyir ki, Sumqayıt şəhər asan xidmətin arxasında 85 saylı qəzalı yataqxanada məcburi köçkünlər məskunlaşıb. Lakin binanın qəzalı olması səbəbindən köçkünlərin yarısı başqa yerə köçürülüb. Digər qalan məcburi köçkünlər isə evləri təmir etdirərək yaşamağa davam edib. Şikayətçi bildirir ki, indi isə Qubadlının icra nümayəndəsi gəlib onlara yaşadığı evdən çıxmağı və oranı qazi və Qubadlı məcburi köçkünlərinə veriləcəyini deyib. Şikayətçi ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək bu özbaşınalığa son qoyulmasını xahiş edir. Hər kəsi salamlayıram. Gördüyümüz bu bina Sumqayıt şəhərində Asan xidmətinin arxasında yerləşən 85 saylı yataqxanadır. Bu bina qəzalı vəziyyətdə olduğu üçün bir müddət əvvəl buradan qaçqınların bir hissəsini çıxardıblar. Sonradan məcburiyyət səbəbindən bəzi qaçqınlar buranı təmir edib yaşayıblar. Amma birinci mərtəbədə yaşayış olmayıb, demək olar ki, indi də Qubadlının icrası gəlib deyir ki, biz bura Qubadlı qaçqınlarını bir də ki, qazilərini yerləşdirmək istəyirik. Biz özümüz iki qardaşıq, qardaşım evlidir, mən də hələ ki subayam, 30 yaşım var, qardaşımın da iki uşağı var, bir otaqda o qalır, bir otaqda mən qalıram. Yəni, o, hər bir otağı da özümüz düzəltmişik, hamamını, tualetini, hər bir şəraitini özümüz düzəltmişik. İndi də bu Qubadlının icra nümayəndəsi gəlib deyir ki, bu otağı boşalt, 50-ci otağı boşalt, biz bura qazı yerləşdirəcək. Mən ona bildirirəm ki, birincisi, mən Laçın rayon məcburi köçkünüyəm. Hökumətin, prezidentin əmri var ki, qaçqınlara evlə təmin edilməmiş, qaldıqları ərazidən heç kəs çıxarda bilməz. Bu bir. İkincisi odur ki, qazlar üçün hökumət pul ayırılıb ki, onlar üçün ayrıca ev tikilsin. Yoxsa ki, bu gördüyümüz qəzalı yararsız binaya yerləşdirmək nə dərəcə düzgün olardı? Məncə bu haqsızlıq olardı. Çünki onlar bu qəzalı binaya layiq deyirlər. Əvəzində mənə bildirir ki, biz heç nə bilmirik, birinci gün bu otağı boşalt. Bunlar Sumqayıtdakı dövlət məmurlarına, ümumiyyətlə, prezidentinin qərarlarına heç bir şeyi əhəmiyyət vermir. Fironluq edirlər Sumqayıt şəhərində. Buradan üzümü tuturam ölkə prezidentinə, adiyyatı qurumlara. Xahiş edirəm, Qubadlının icrası ilə məşğul olsunlar. Lazımı tədbirlər görsünlər. İndi mən bu binanın böyürdən də çəkəcəm, nə dərəcədə hansı vəziyyətdə olduğunu sizə göstərəcəm. Gördüyümüz həmən binanın böyür hissəsidir. Çox vəziyyəti çox pis gündədir. Demək olar ki, bu bina çox pis gündədir. Biz bununla bağlı prezident aparatına məktub göndərmişik. İnanırıq ki, yaxın zamanlarda bizə cavab gələcək.